Sosial şəbəkələrdə Şəkinin Kisik Dəhnə kəndində 15 yaşlı qızın ərə verilməsi ilə bağlı video görüntülər yayımlanıb. Videoda bir qrup insan az yaşlı qızı ərə verirlər. Onlar hətta polisdən gizlin bu mərasimi təşkil etdiklərini deyirlər. Aşağı deyə tutarlar polisdən aşağı. Səsini aşağı deyə polisdən tutarlar körpədir. Ha, bir yaşlı. Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin Şəki Regional Qrupunun baş inspektoru, polis baş leytenantı Mahir Mənsimov bunları deyib. Faktla bağlı dərhal araşdırma başlanılıb. Araşdırma zamanı 2005-ci il təvəllüdlü qızı ilə 1991-ci il təvəllüdlü oğlanın evləndirilməsi faktı ortaya çıxıb. Yeniyetmənin valideynləri polisə dəvət olunub və onların izahatı alınıb. Hazırda istintak bölməsində araşdırma aparılır. Maşallah, koy gelsin. Maşallah, koy gelsin. Hoşbaxt olsun.